şagirdlər, dəyərli abituriyentlər, əziz dinləyicilər. Bugünkü dərsimizdə biz sadə cümlənin şəxsə görə növlərindən danışacağıq. Sadə cümlənin şəxsə görə növü dedikdə biz nəyi nəzərdə tuturuq? Ümumiyyətlə, qrammatikada, sintaksdə şəxs dedikdə biz mübtədanı nəzərdə tuturuq. Mübtəda. Şəxs deyildikdə mübtəda nəzərdə tutulur. Mübtədanın cümlədə olub-olmamasına görə və ya onun təsəvvür olunmasına görə sadə cümlənin şəxsə görə növlərini müəyyən edə bilirik. Sadə cümlənin növləri mübtəda və xəbər əsasında formalaşaraq iki yerə bölünür. Mübtəda və xəbər əsasında formalaşanlar. Deməli, xəbər əsasında formalaşan sadə cümlənin növləri hansılardır? Burada daxildir müəyyən şəxsli, qeyri-müəyyən şəxsli, daha sonra ümumi şəxsli, bir də daxildir bura şəxssiz cümlələr. Xəbər əsasında formalaşsa da biz mübtədanın iştirak edib etməməsinə görə, təsəvvür olunmasına görə, hansı şəxsdə olmasına əsasən bu cümlə növünü müəyyən edəcəyik. Digər cümlələr isə mübtəda əsasında formalaşan cümlələrdir. Bu cümlələrdə xəbər olunur. Bu cür cümlələr adlanır adlıq cümlələr. İndi hər biri haqqında daha ətraflı məlumat verək. Deməli, İlk öncə danışaq müəyyən şəxsli cümlələrdən. Müəyyən şəxsli cümlələr adından da göründüyü kimi şəxs müəyyən olur. Şəxs dedikdə yəni mübtəda. Cümlənin mübtədası müəyyəndir. Yəni mübtəda iştirak edir. Xəbər də cümlədə iştirak edir. Bu cür cümlələr adlanır müəyyən şəxsli cümlələr. Məsələn, deyirəm ki, oxumaq lazımdır. Lazımdır nə? Oxumaq. Bax, mübtədanın sualı hansıdır? Kim, nə, hara? Cümlədə kim, nə, hara sualına cavab verən, adlı halda olan mübtəda varsa, niyə bunu qeyd edirəm? Çünki nə sualına cavab verən hər söz mübtəda deyil, hara sualına cavab verən hər söz mübtəda deyil. Yəni, bu məqamlarda da diqqətimizi cəmləyək. Deməli, burada məsələn, başqa bir nümunə deyirəm. O özünə çox güvənirdi. Güvənirdi. Kim? O. Bakı küləklidir. Küləklidir. Hara? Bakı. Mübtəda var cümlədə. Deməli, bu cümlə necə cümlədir? Müəyyən şəxsli cümlədir. Və ya qeyd edirik ki, kitab xəzinədir. Xəzinədir. Nə? Kitab. Kim, nə, hara sualına cavab verən söz cümlənin mübtədasıdır. Ümumiyyətlə, cümlədə mübtədanı gördük, şəxsi gördük. Bu cümlə müəyyən şəxsli cümlədir. Amma bu demək deyil ki, müəyyən şəxsli cümlələrdə mübtəda hər zaman iştirak etməlidir. Bəzən elə olur ki, müəyyən şəxsli cümlələrdə mübtəda buraxıla bilir. Bu hansı hallarda baş verir? Hansı şəxslərdə baş verir? Deməli, müəyyən şəxsli cümlələrin ümumiyyətlə xəbəri hansı şəxslərdə ola bilər? Deməli, birinci şəxsin təki cəmi, ikinci şəxsin təki və cəmi, üçüncü şəxsin isə yalnız təki. Cəm halda, yəni bərpa oluna bilməz. Yəni onlar cümlədə varsa, bu müəyyən şəxslidir. Yoxdursa, bərpa olunursa, bu müəyyən şəxsli cümlə ola bilməz. Məsələn, bir neçə nümunə yazıram. Məsələn, deyirik ki, dərsə
hazır gəl. Kim? Sən. Sən dərsə hazır gəl. Sabah dərsə hazır gəl. Sonra deyirik kitab oxumağa. Kitab oxumağa. Daha doğrusu kitap okumağı sevir. Sevir kim? O. Veya deməli əsəri bugün tamamladım. Bugün tamamladım. Tamamladım kim? Mən. Cümlədə mübtəda buraxılır və biz onu bərpa edə bilərik. Yalnız üçüncü şəxsin cəmindən başqa bütün şəxslərdə, müəyyən şəxsli cümlədə mübtəda bərpa oluna bilər. Mübtədanı görürüksə bir sözlə cümlə müəyyən şəxsli cümlədir. Amma mübtəda buraxılıb və bərpa oluna bilər. Yəni bütün müəyyən şəxsli cümlələr mütləq mübtəda tərkibində iştirak etməli deyə bir şey yoxdur. Mübtəda buraxıla da bilər və qeyd etdiyimiz birinci şəxsin, ikinci şəxsin həm təki, həm cəmində, üçüncü şəxsin isə yalnız təkində mübtəda bərpa oluna bilər. Sonra ikinci dərəcəli üzvlərin iştirakı baxımından cümlənin növləri haqqında məlumat vermək istəyirəm. Müəyyən şəxsi cümlələrdə bu haqda danışıram. Yəni biz nəzərimizdə saxlayaq ki, bu məlumat sadə cümlənin bütün növlərinə aiddir. Yəni sadə cümlənin bütün növləri müəyyən şəxsli və digər qeyri-müəyyən şəxsli, ümumi şəxsli, şəxssiz və adlıq cümlələr baş üzvlərinin iştirakına görə müxtəsər və geniş ola bilir. Deməli, müxtəsər cümlələr. Bir də geniş cümlələr. Müxtəsər cümlələr o cümlələrdir ki, cümlə yalnız baş üzvlərdən ibarətdir. Mübtəda və xəbərdən. Bəzən mübtəda buraxıldığı halda xəbərdən ibarət ola bilər və yaxud da adlıq cümlələrdə xəbər buraxılıbsa, cümlə yalnız mübtədadan ibarət ola bilər. Daha sonra geniş cümlələr o cümlələrdir ki, həmin cümlələrdə baş üzvlərlə yanaşı ən azı bir dənə də olsa ikinci dərəcəli üzv iştirak edir. İkinci dərəcəli üzv, yəni o cümlədə ya təyin, ya tamamlıq, ya zərflik iştirak edibsə, deməli bu cümlələr geniş cümlələrdir. Məsələn, bir nümunə ilə göstərək. Məsələn, deyirəm ki, onun arzusu xaricdə yaşamaqdır. Onun arzusu xaricdə yaşamaqdır. Xaricdə yaşamaqdır. Nə? Onun arzusu. Cümlə gördüyümüz kimi yalnız baş üzvlərdən, mübtəda xəbərdən ibarətdir. Deməli bu cümlə müxtəsər cümlədir. Və ya deyirəm ki, mənim ondan xoşum gəlir. Mənim xoşum gəlir. Deməli burada cümlə yalnız xəbərdən ibarətdir. Mənim ondan xoşum gəlir. Bu cümlə də müxtəsər cümlədir. Geniş cümləyə aid bir nümunə yazaq. Məsələn, deyirəm ki, onun əli çox ağrıyırdı. Ağrıyırdı nə? Onun əli nə qədər? Çox. Burada bir dənə zərflik var cümlədə, baş sözlərlə yanaşı. Deməli bu cümlə
geniş cümlə hesab olunacaq. İstər təyin, istər tamamlıq, istər zərflik sayının asılı olmayaraq birinin belə bir ədəd birinin işlənməsi cümləni müxtəsər cümlədən geniş cümləyə çevirir. Yəni bu sadə cümlənin bütün növlərində qeyd etdiyimiz kimi rast gələcəyik. Həm qeydilməyən şəxsi cümlə, həm ümumi şəxsli adlıq, şəxsi cümlələr və hər biri həm müxtəsər, həm də geniş ola bilir. Məsələn, mənim ondan xoşum gəlir şəxsi cümlədir, müxtəsər cümlədir. Onlar su xaricində yaşamaqdır mübtədası var. Müəyyən şəxsi cümlədir, müxtəsər cümlədir. Onun əli çox ağrıyırdı. Deməli, gördüyümüz kimi müəyyən şəxsi cümlədir və zərfliyin iştirakına görə bu cümlə artıq geniş cümlə hesab olunur. Daha sonra danışaq qeyri-müəyyən şəxsli cümlələrdən. Qeyri-müəyyən şəxsli cümlələr hansı cümlələrdir? Adından göründüyü kimi biz qeyd etdik ki, dərs izah edəndə ümumiyyətlə şəxs dedikdə biz nəzərdə tuturuq qrammatikada mübtədanı. Müəyyən şəxsli cümlələrdə mübtəda müəyyən şəxsli cümlələrdə mübtəda olur, cümlədə onu görürük və yaxud da müəyyən şəxslərdə bərpa edə bilirik. Amma qeyri-müəyyən şəxsi cümlədə ümumiyyətlə mübtədanı görmürük. Qeyri-müəyyən şəxsi cümlələrdə ümumiyyətlə biz mübtədanı görmürük. Qeyri-müəyyən şəxsi cümlələrdə. Bax, adından göründüyü kimi şəxs, yəni mübtəda qeyri-müəyyəndir. Mübtəda olmur. Mübtədanı belə deyək, bərpa etmək yox, onu təsəvvür etmək olur. Yəni mübtədanı bərpa etmirik, sadəcə biz onu təsəvvür edə bilirik. Qeyri-müəyyən şəxsi cümlələrin xəbəri üçüncü şəxsin zəmində işlənir. Mübtədası buraxılır, mübtədasız olur. Xəbəri isə üçüncü şəxsin zəmində olur. Biz xəbər əsasında mübtədanı onlar formasında bərpa edə bilirik. Bax, onlar özü cümlədə olsa, bu müəyyən şəxsdir. Deyirəm ki, onlar bunu bilir. Onlar bunu bilirlər. Aha, bax, bilirlər kim? Onlar. Özü cümlədə varsa, bu artıq müəyyən şəxsdir. Müəyyən şəxsdir. Mübtədanı görürüksə, hansı şəxsdə, hansı formada olmaqla asılı olmayaraq, həmin cümlələr müəyyən şəxsdir. Amma onlar cümlədə yoxdursa, məsələn, onlar cümlədə yoxdur. Bunu bilirlər ki, onları biz özümüz xəyalən bərpa edirik, təsəvvür edirik. Bu artıq olur qeyri-müəyyən şəxsli cümlə. Daha sonra belə cümlələrdə bir növ işi icra edən bir qrup şəxsdən ibarət olur. Onlar yəni qeyri-müəyyən olur, bilinmir kim olduqları. Bir qrup bir şəxsdən ibarət olur. Məsələn, bunu bilir ki, onlar bura daxildir, 5 nəfər, onlar nəfər. Bir qrup şəxs daxildir də bura. Kimi bildiyi o cür müəyyən olunur. Daha sonra qeyri-müəyyən şəxsli cümlələrdə çox vaxt bənzətmə, müqayisə bildirən modal sözlər istifadə olunur. Məsələn, deyirik ki, sanki onu qəflət yuxusundan oyatdılar kim? Onlar cümlədə yoxdur. Üçüncü şəxsin cəmində bərpa olundu. Sanki modal sözü var cümlədə. Deməli, bu qeyri-müəyyən şəxsli cümlədir. Deməli, biz qeyd etdik, xəbəri üçüncü şəxsin cəmində olan bütün cümlələri biz qeyri-müəyyən şəxs hesab etmirik. Cümlədə mübtəda ola bilər və yaxud da izah edəcəyik. Ümumi şəxsli cümlələrdə də biz bunu ayıra biləcəyik, öyrənə biləcəyik. Deməli, qeyri-müəyyən şəxsli cümlələrdə düzdür. Biz qeyd etdik ki, bütün sadə cümlənin növləri müxtəsər və geniş olmaqla iki yerə bölünür. Amma qeyri-müəyyən şəxsli cümlələrdə düzdür. Müxtəsər ola bilirlər, amma çox şəkildə yox. Böyük bir qismi geniş olur. Yəni, müxtəsər olma imkanları biraz azdır. Daha sonra sadə cümlənin digər növü olan ümumi şəxsli cümlələr. Ümumi şəxsli cümlələr.
Bax, ümumi şəxsli cümlələr. Bax, burada da yenə də şəxs dedikdə mübtədanı nəzərdə tuturuq. Ümumi şəxs, yəni mübtəda hamıya aiddir. İşi görən, hərəkəti icra edən şəxs mübtəda hamıya aid olmalıdır. Belə cümlələr. Ümumi şəxsli cümlələr adətən ifadə olunur atalar sözləri ilə, məsələlərlə, aforizmlərlə. Ümumi şəxsli cümlələr də xəbər əsasında formalaşır. Bu cümlədə bax, mübtəda olmur, amma mübtədanı bərpa edə bilirik. Xəbər neçənci şəxslərdə olur və mübtəda hansı şəxslərlə bərpa oluna bilir. Ümumi şəxsli cümlələrin mübtədası ya ikinci şəxsin təkində, yəni sən, ya da üçüncü şəxsin cəmində, yəni onlar. Bax, cümlədə mübtəda olmur, mübtədanı bərpa etmirik. Bərpa etsə artıq şəxs müəyyən olacaq. Sadəcə biz bunu xəbər əsasında, xəbərdəki şəxs olduğuna görə bunları bərpa edə bilirik. Deməli, ümumi şəxsli cümlələrlə, bax, gördüyümüz kimi, ikinci şəxsin təki nəyə aiddir? Həm də aiddir müəyyən şəxsli cümlələrə. Üçüncü şəxsin cəmi isə yoxdursa cümlədə bərpa olunursa, aiddir qeyri-müəyyən şəxsli cümlələrə. Biz bunları necə qarışdırmayaq? Bunları necə fərqləndirək bir-birindən? Ümumi şəxsli cümlələrdə, bax, hamıya aiddir. Hamıya aid, hərəkət, hökm, işi görən, icra edən hamıya aiddir. Ümumi şəxsli cümlələr. Amma digərlərində isə, bax, müəyyən şəxsli cümlələrdə yalnız konkret bir şəxsdən, qeyri-müəyyən şəxsdə konkret bir neçə şəxsdən söhbət gedir. Amma ümumi şəxsdə hamıdan söhbət gedir. Hərəkət və hökm sadəcə ikinci və üçüncü şəxsə aid olmur. Burada hamıya aid olur. Məsələn, nümunə yazaq. Deyirəm ki, işə gecikməzlər. Gecikməzlər. İmtahana ciddi hazırlaşarlar. İmtahana ciddi hazırlaşarlar. Bax, deyirəm gecikməzlər. Gecikməzlər. Kim? İşə gecikməz. Kim? Onlar. Bu onlar hamıya aiddir. Ümumi şəkildə hamıya deyilir ki, işə gecikməzlər. Deməli, bu cümlə ümumi şəxsli cümlədir. Ümumi şəxsli cümlədir. İmtahana ciddi hazırlaşarlar. Hazırlaşarlar. Kim? Onlar. Bu da hamıya aiddir. Hamı imtahana ciddi hazırlaşmalıdır. Yalnız konkret bir şəxsdən, bir neçə şəxsdən onlardan söhbət getmir. Yəni hamıya deyilir ki, imtahana ciddi hazırlaşarlar. Daha sonra deyirəm ki, gecikəndə tələsirsən. Tələsirsən kim? Sən. Mübtədanı bərpa etmirik, təsəvvür edirik. Gecikirsən ikinci şəxsin təkindədir. Mübtədanı təsəvvür edə bildik. Gecikəndə tələsirsən kim? Sən. Bax, bu hamıya aiddir. Hamı gecikəndə nə edir? Tələsir. Daha sonra deyirəm ki, gərək böyüyə qulaq asasan. Qulaq asasan. Qulaq asasan. Kim? Sən. Təsəvvür etdik mübtədamızı. Bərpa etmədik, təsəvvür etdik. Qulaq asasan kim? Sən. Böyüyə. Bax, burada böyüyə qulaq asmaq hamıya aiddir. Konkret səndən söhbət gedir. Mən təkcə sənə demirəm ki, gərək böyüyə qulaq asasan. Mən hamıya deyirəm bu şəkildə ki, gərək böyüyə qulaq asasan. Sonra yaxud da belə bir cümlə yazıram. Bu kitabı evə apararsan. Bax, burada baxaq. Apararsan kim? Sən. Mübtədanı təsəvvür etdik.
Amma kitabı evə apararsan, kim sən? Mən hamıya ümumi şəkildə deyirəm, kitabı evə apararsan. Xeyr, yalnız bir nəfər sənə deyirəm ki, bu kitabı evə apararsan. Bax, bunun əvvəlki cümləmizdə nə dedik? Gərək böyüyə qulaq asasan, kim sən? Bu hamıya aiddir. Bu oldu ümumi. Bax, ümumi şəkildə hamıya aiddir. Amma müəyyən şəxs sənsən. Bu kitabı evə apararsan. Bu müəyyən şəxsli cümlədir. Sonra onlar, bax qeyd etdik ki, əvvəldə də onlar cümlədə varsa, bu müəyyən şəxslidir. Amma onlar cümlədə yoxdur. Onları bərpa edirəm. Hamıya aiddirsə, onlar hamıya aiddirsə, böyüyə qulaq asarlar, aman diləyəni öldürməzlər, dərsə gecikməzlər, böyüyə qulaq asarlar. Kim? Onlar hamıya aid ümumi şəkildə. Bu oldu müəyyən, ümumi şəxsdir. Ümumi şəxsdir. Ümumi şəxs. Amma bir də var ki, bu onlar bir qrup şəxsdir. Bir neçə nəfər şəxsdir. Söhbət bir qrup şəxsdən, bir neçə nəfərdən gedir. Bu artıq olur bir qrup şəxsdən söhbət gedirsə, bu artıq olacaq qeyri-müəyyən şəxsli cümlə. Məsələn, deyirəm ki, bizə qonaq gəlmişdilər. Qonaq gəlmişdilər. Dərsə gecikmişdilər. Kim? Onlar. Bax, gəlmişdilər. Kim? Onlar. Onları təsəvvür etdim. Hamı bizə qonaq gəlmişdi. Əlbəttə xeyr. Amma deyirəm, böyüyə qulaq asarlar. Bu hamıya aiddir. Qaçanı qovmazlar. Aman diləyəni öldürməzlər. Və s. Böyüyə hörmət edərlər. Kim? Onlar. Bu hamıya aiddir ümumi şəkildə. Ona görə bu ümumi şəxsli cümlədir. Daha sonra danışaq şəxssiz cümlələrdən. Şəxssiz. Bax, şəxssiz dedik. Sadə cümlənin şəxsə görə növləri şəxs əsasında, yəni mübtəda əsasında formalaşır. Burada da deyirik şəxssiz. Yəni mübtədasız cümlələr. Mübtədasız. Düzdür, mübtədalı cümlə yalnız müəyyən şəxssiz cümlədir. Qeyri-müəyyən şəxsli və ümumi şəxsli cümlələr də mübtədasızdır. Yəni orada da mübtəda olmur. Amma onlarda mübtədanı təsəvvür etmək, xəyala gətirmək mümkündür. Amma şəxssiz cümlədə mübtəda olmur. Mübtədanı təsəvvür olunmur, xəyala gətirilmir, düşünülmür ki, bu cümlədə mübtəda var. Mübtədanı nə qədər axtarsaq da, nə qədər sual versək də, biz cümlədə mübtədanı tapa bilmirik. Deməli, şəxssiz növ cümlələr xəbərin ifadə vasitəsinə görə iki cür olur. Yəni, onlar nələrlə ifadə olunur? Şəxssiz növ cümlələrin xəbərləri həm feili xəbərli, həm də ismi xəbərli ola bilərlər. Həm feili xəbərli, həm də ismi xəbərli ola bilər. Deməli, feili xəbərliyə əsasən, deməli, frazoloji birləşmələr, yəni cümlənin xəbəri frazoloji birləşmə ilə ifadə olunubsa, bu zaman, deməli, bu şəxssiz cümlədir. Düzdür, bütün hallarda belə deyil, deyə bilmərik ki, bütün frazoloji birləşmə ilə ifadə olunan cümlələr hesab olunacaq şəxssiz cümlə, amma böyük ehtimal çox vaxt əksər hallarda belə olur. Məsələn, deyirəm ki, ondan xoşum gəlir. Xoşum gəlir. Bax, xoşum gəlir kimdən? Ondan. Kimin? Mənim. Bilirik ki, sintaksda kimin, mənim yoxdur. Əgər mənim cümlədə olsaydı, mənim xoşum bir yerdə götürüləcəkdi, yenə də cümlədə mübtəda yoxdur. Xoşum gəlir. Kim xoşum gəlir? Nə xoşum gəlir? Deyə bilmirik. Nədən xoşum gəlir? Kimdən xoşum gəlir? Və s. Deməli, bir də xoşum yox. Bəzən ola bilər deyərik ki, xoşuma gəlir. Bax, diqqətli olaq. Frazoloji birləşmədir, amma deyirəm xoşuma gəlir. Kim? Nə? O xoşuma gəlir. Kitab xoşuma gəlir. Nə bilim, bu əsər xoşuma gəlir. Film xoşuma gəlir. Cümlənin mübtədasını bərpa edə bilirik. Ona görə bütün frazoloji birləşmə işlənmiş cümlələri biz xəbərində işlənən cümlələri şəxsi cümlə hesab edə bilmərik. Mübtədaya mütləq sual veririk. Görürük ki, mübtədanı axtarırıq. Nə qədər axtarırıqsa biz mübtədanı tapa bilmirik. Sual verə bilmirik, təsəvvür edə bilmirik, xəyalımıza gətirə bilmirik heç cür mübtədanı. Deməli, frazoloji birləşmə ilə ifadə olunur. Daha sonra ifadə olunur şəxssiz növ feillər. Əgər xatırlayırıqsa, biz feilin növlərini keçəndə, qrammatik məna növlərini, məhdud və şəxsi növ feillərini izah edəndə demişdik ki, şəxssiz növ feillərdə digər
yəni məchul növdən fərqli olaraq mübtədası olmurdu, bərpa olunmurdu, təsəvvürə gətirilmirdi. Bax, deməli, şəxssiz növ cümlənin də xəbəri nə olmalıdır? Şəxssiz fiillə ifadə olunmalıdır. Məsələn, deyirik ki, filmə baxıldı. Bax, diqqətli olaq. Baxıldı. Kim, nə? Kim baxıldı? Nə baxıldı? Bax, bəzən deyir, şagirdlər, abituriyentlərimiz ki, kimə baxıldı, nəyə baxıldı? Mən sual verə bilirəm də. Bəli, verə bilirsən, amma onun tamamlığına sual verə bilirsən. Kimə, nəyə? Nəyə baxıldı? Filmə baxıldı. Kim baxıldı deyə bilmirik. Deməli, burada bu şəxssiz növdür. Cümlə şəxssiz cümlədir və cümlənin mübtədasını bərpa etmək mümkün deyil. Sonra deyirəm ki, sizin fikrinizə əməl edildi. Sizin fikrinizə əməl edildi. Əməl edildi. Nəyə? Sizin fikrinizə nəyə? Tamamlıqdır. Kim əməl edildi? Yenə də işlədə bilmirik. Və yaxud da deyirik ki, belə bir nümunə yazıram. Yəni, onun məsləhətinə diqqət edildi. Diqqət edildi. Bax, diqqətli olun, bu diqqət edildi, əməl edildi. Yəni, olmaq, etmək, eləməklə düzələn fiilləri bütöv götürürük. Tək olmaq, etməyə sual verəndə bəzən cümlədə mübtədanı bərpa etmək olur, deyir, edildi nə? Məsələn, bu formada, amma diqqət edildi. Nəyə? Onun məsləhətinə. Deməli, burada tamamlıq var cümlədə yenə. Mübtədana kim diqqət edildi? Yox, kimə diqqət edildi? Nəyə diqqət edildi? Mübtədana yox, biz tamamlığa sual verə bilərik. Deməli, bu cür cümlələr də şəxssiz cümlələr hesab olunur. Şəxssiz cümlələr fiili xəbərlə yanaşı cümlədə ismi xəbər də ola bilir. İsmi xəbər olduqda çox vaxt zaman anlayışı bildirən, zaman zərfləri ilə, zaman məzmunlu, belə deyək, söz birləşmələri ilə ifadə olunur cümlənin xəbəri. Məsələn, nümunə yazaq. Deyirik ki, artıq axşamdır. Artıq axşamdır. Axşamdır. Kim, nə? Sual verə bilmirik. Deməli, bu şəxssizdir. Qaranlıqdır. Kim qaranlıqdır deyə bilirəm. Deyirəm, amma nə qaranlıqdır deyə bilmirəm. Amma deyə bilirəm ki, hara qaranlıqdır? Otaq. Bax, mübtəda var, elədir. Cümlədə bərpa var deyəndə biz onu təsəvvür edə bilirik. Otaq qaranlıqdır, hara qaranlıqdır. Burada mübtədanı təsəvvür edə bildiyim üçün bu cümlə şəxssiz yox, müəyyən şəxsli cümlə hesab olunacaq. Yəni, ora qaranlıqdır, otaq qaranlıqdır və s. Sonra, məsələn, deyirik ki, qışın qarlı günləri idi. Çox vaxt idi, imiş, deyil. Qışın qarlı günləri idi. Bax, qışın günləri, qışın qarlı günləri idi. Cümlənin xəbəridir, müxtəsərdir. Bu da qışın qarlı günləri idi. Kim? Heç cür mübtədaya sual verə bilmirik. Cümlə yalnız xəbərdən ibarətdir. Müxtəsər, şəxssiz cümlədir. Və yaxud da deyirəm ki, isti yay günü idi. Yay günü idi. Yay günü idi. Deməli, burada necə yay günü, isti yay günü deyə bilmərik, kim yay günü idi və s. Deməli, bu da şəxssiz cümlədir. Və yaxud da ki, deyirəm, artıq vaxtdır, sonra gezdir, axşamdır, payızın soyuq günlərindən biridir.
payız günlərindən biri idi. Payızdır, qışdır, yaydır, yazdır, səhərdir, axşamdır və sair kimi sözlər də, cümlələr də şəxssiz cümlə kimi çıxış edir. İndi danışaq adlıq cümlələrimizdən. Adlıq cümlələr hansı cümlələrdir? Biz qeyd etdik ki, adlıq cümlələr nə əsasında formalaşır? Adlıq cümlələri formalaşır mübtəda əsasında. Yəni bu cümlələrin, adlıq cümlələrin xəbəri olmur. Bax, adlıq cümlələrdə nə olmur? Xəbər olmur. Adlıq cümlənin xəbəri olmur. Cümlə formalaşır mübtəda əsasında. Xəbərdən başqa bütün cümlə üzvlərinə adlıq cümlələrdə rast gələ bilərik. Sintaktik təhlil olunur. Düzdür, biz gündəlik nitqdə, danışığımızda adlıq cümlələrdən istifadə etmirik. Təsəvvür edək ki, bir xəbərsiz cümlə, biz bundan istifadə etmirik. Amma adlıq cümlələrdən harada istifadə olunur? Yazılı dildə istifadə olunur. Dram əsərlərində və nə bilim, publistik əsərlərdə və s. bundan istifadə oluna bilir. Məsələn, nümunə yazıram. Səməd Vurğunun Vaqif piyesindən, Vaqif dramının başlanğıcında deyilir ki, deməli, Vidadi namaz üstündə bax və s. Vidadinin otağının təsviri verilir bu formada. Cümləyə baxaq. Cümlədə nə yoxdur? Cümlədə xəbər yoxdur. Namaz üstündə, zərflik, kim, Vidadi. Cümlə yalnız nədən ibarətdir? Mübtəda və zərflikdən ibarətdir. Cümlədə xəbər yoxdur. Bax, biz cümləlikdə bunlardan istifadə etmirik. Və yaxud da deyirik ki, Almanya Berlin 1945-ci il. Almanya hara, Berlin hara, 1945-ci il nə zaman? Bu da nədir? Zaman zərfidir. Bu cür cümlələr adlanır. Adlıq cümlələr xəbərləri olmur. Yalnız mübtəda əsasında formalaşır. Amma cümlə yalnız mübtədadan ibarət olmur. Gördüyümüz kimi burada zərfliyə, hətta təyinə, tamamlığa da rast gələ bilərik. Adlıq cümlələr də geniş ola bilər. Bir də müxtəsər ola bilər. Məsələn, Vidadi namaz üstündə buradakı adlıq cümlə gördüyümüz kimi genişdir. Çünki həm mübtəda, həm zərflikdən ibarətdir. Almanya müxtəsərdir, Berlin müxtəsərdir. Amma 1945-ci il zərfli olduğuna görə bu geniş cümlədir. Adlıq cümlələrdə yenilik xəbər olmur. Sadəcə əşyanın adını çəkirik. Sözlə, söz birləşməsinin adını çəkməklə onun mövcudluğu haqqında məlumat veririk. Məsələn, Vidadi namaz üstündə artıq hər şey aydındır bizə. Fikir bitir, bitmiş fikir ifadə edir. Və yaxud da Almanya, Berlin, 1945-ci il. Bunları biz istifadə edərək müəyyən edirik ki, burada nə var? Yəni fikir bizə çatır. Bilirik ki, Almaniyada 1945-ci ildə Berlin və s. burada müharibədən söhbət gedir. Fikir bitmiş fikri ifadə edir. Bunlar da bizim adlıq cümlələrimiz. Mövzumuz bitdi. Sadə cümlənin şəxsə görə növləri, amma istədim biraz da söz cümlələri haqqında da danışım. Söz cümlə nədir? Məsələn, belə bir nümunə yazaq. Belə bir nümunə yazaq. Deyirəm, onu tanıyırsan, onu tanıyırsan. Bax, qısa konkret necə cavab verə bilərik? Bəli. Və yaxud deyə bilərəm, xeyr. Deyirəm, əlbəttə. Əlbəttə. Və s. Və yaxud da deyirəm ki, xoşbəxtsən. Xoşbəxtsən. Cavab verir. Nida ilə. Deməli, bu cür cümlələr adlanır üzvlənməyən cümlələr. Bax, biz öyrəndik sadə cümlənin 5 növünü. Onlar üzvlənəndir. Üzvlənən nədir? Yəni, cümlə üzvü ola bilirlər. Amma bunlar cümlə üzvü ola bilmirlər. Biz bunları təhlil edə bilmirik. Deməli, söz cümlələri nə ilə ifadə olunur? Bəli, xeyir,
ədatlardır. Deməli, ədatlarla ifadə oluna bilər. Modal sözlə ifadə oluna bilər. Bir də nida ilə ifadə oluna bilər. Daha yazdım qısa şəkildə. Deməli, söz cümlələri ifadə oluna bilər. Ara sözlərlə, yəni modal sözlərlə, ifadə oluna bilər ədatlarla, bir də ifadə oluna bilər nidalarla. Söz cümlə bunlarla ifadə oluna bilər. Bax, bəli, xeyir, bunlar ədatlardır. Sonra əlbəttə, sözsüz, şübhəsiz, sabah gələcəksən. Məsələn, deyirik ki, şübhəsiz. Deməli, bu nədir? Söz cümlədir. Və s. Bir də ifadə oluna bilər nidalarla. Bəzən elə olur ki, yəni söz cümlə yəni üzvlənməyən cümlə, cümlə üzvlərinə ayrılmayan hissə. Söz cümlənin yanında başqa bir cümlə üzvü işlənir. Məsələn, deyirik ki, onu başa sala bildin. Onu başa sala bildin. Deyirəm ki, hə, bildim. Bax, burada bir dənə bildimin işlənməsi cümlə daxilində. Bildimin işlənməsi nə edir? Hansısa bir cümlə üzvlənən varsa, bildim nə etdim mən, xəbər var cümlədə. Deməli, bu nədir? Üzvlənməyən cümlə deyil. Çünki üzvlənməyən cümlə yalnız heç bir cümlə üzvünün işlənmədiyi cümlədir. Bu da yalnız ədat, modal, nidalar işləndiyi halda baş verir. Belə bir məqam da var. Məsələn, deyirəm ki, gəl yeməyini ye. Gəl yeməyini ye. Yaxşı ana. Yaxşı ana. Aha. Burada yaxşı modal sözdür. Ana xitabdır. Xitab da cümlə üzvü olmur, modal sözdür. Amma bu cür sözləri biz cümlələri söz cümlə adlandıra bilərik. Çünki burada xitab işlənib və xitab da üzvlənməyən söz cümlə hesab olunur. Sonra bəzən testlərdə bir sual çıxır qarşımıza. Deyir, hansı sual cümləsinə söz cümlə ilə cavab vermək mümkün deyil. Bu sual cümlələri, bunlar hansılardır? Sual cümləsi sual əvəzi ilə formalaşarsa. Məsələn, deyirəm, onu başa sala bildin. Bunu nəqli cümlə kimi də işlədə bilərəm. İntonasiyadan asılı olaraq mən bunu onu başa sala bildin. Sual cümləsi işlədə bilərəm. Hə, bildim. Amma sual cümləsi sual əvəzi ilə formalaşıbsa, məsələn, deyirəm ki, o harda yaşayır? O harda yaşayır? Harada yaşayır? Yaşayır. Kim? O. Deməli, harada? O harda yaşayır? Mən deyə bilmərəm ki, hə, əlbəttə, deyə bilmərəm. Mən mütləq buna nə etməliyəm? Söz cümlədən kənar, üzvlənən cümlə ilə cavab verməliyəm. O Bakıda yaşayır, Gəncədə yaşayır, kənddə yaşayır, qəsəbədə yaşayır və s. Bugünkü dərsimiz bu qədər. İnşallah dərsimiz hər biriniz üçün faydalı oldu. Mütləq videonu bəyənməyi, kanalımıza abunə olmağı, rəylərinizi yazmağı, bizimlə bölüşməyi unutmuruq. Təşəkkür edirik.